sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Daha 60 gün karantin rejiminin tətbiq olunacağı barədə heç bir qərar yoxdur. OXAZ-ın məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirdiyi briefingində Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Hacıyev bildirib ki, bu məsələ vəziyyətə uyğun olaraq müzakirə edilə bilər. Verilən bütün qərarlar müxtəlif qurumlar arasında qarşılıqlı informasiya mübadiləsi çərçivəsində qəbul olunur. Epidemioloji vəziyyət təhlil edilir, vəziyyətin qiymətləndirilməsindən asılı olaraq bu barədə qərar olarsa elan olunacaq. Qarşıdan gələn həftə ərzində Rusiya-Azərbaycan sərhədi boyunca 250 civarına olan ölkə vətəndaşlarımızın ölkəyə gətirilməsi nəzərdə tutulub. Mətbuat az xəbər verir ki, bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Azərbaycan Respublika Prezidentinin köməkçisi, Azərbaycan Respublika Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Hacıyev qeyd edib ki, həftə ərzində Gürcüstanda olan 200 vətəndaş Azərbaycana gətiriləcək. Qətərdən və Macaristan'dan da Azərbaycana vətəndaşların gətirilməsi nəzərdə tutulub. Zərurət olmadığı halda şəxsi avtomobillərinizdən istifadə etməyin. Redaktor az xəbər verir ki, bunu açıqlamasında Bakı Şəhər Başyol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov sərt karantin rejimi dönəmində vətəndaşlara müraciət edərkən bildirib. O sürücüləri tibbi qaydalara əməl etməyə çağırıb, buradan çağırış edirəm. İctimai nəqliyyatda şəxsi avtomobillərdə, taksilərdə tibbi vasitələrdən istifadə edin, maska takın. Taksilərdə şəffaf ara kəsmələr olmalıdır ki, insanlar virusa yoluxmasın. Bölmə rəisi paytaxt Bakıda karantin postlarının fəaliyyətinin bərpa edilməsi ilə bağlı yayılan xəbərlərə də münasibətini bildirib. Bəyan postlar yığışdırılmışdı ki, yenidən bərpa olunsun. Sadəcə olaraq stasionar postlar digər xidmətlərlə əvəz olunub. Mobil postların sayı artırılıb, mobil postlar vasitəsilə Dövlət Yol Polisi əməkdaşları sürücü və sərnişinlərin icazə sənədlərini yoxlayır. Evdən çıxmasına icazə verilməyən şəxslər postdan buraxılmır. Bəzi sosial şəbəkə səhifələrində faktiki Bakıda yaşayıb rayon qeydiyyatında olanların əksəriyyətinə bir dəfəlik ödəmə verilmədiyi barədə qeyd edilənlər əsassızdır. Yenavaz.com xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talbov deyib. Nazirlik rəsmisi qeyd edib ki, aprel-may ayları üzrə ödəməni almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi faktiki yaşayış ünvanı hazırda xüsusi karantin rejiminin mövcud olduğu 16 şəhər və rayona aid olan bütün şəxslər növbəti dəfə bir dəfəlik ödəmə ilə təmin olunublar. Yəni, hansısa şəxs qeydiyyatda olduğu rayondan asılı olmayaraq, faktiki yaşayış yeri kimi həmin 16 şəhər və rayondan birini qeyd edibsə, ona bu ödəmə verilib. Onu da qeyd edim ki, bir dəfəlik ödəmə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, vətəndaşlara dair məlumatlarının aidiyyəti informasiya sistemləri üzərindən qərarla təsdiq edilmiş meyarlara uyğunluğunun təkrar yoxlanılması əsasında verilib. Aprel-may aylarında ödəmə ilə təmin olunmuş şəxslərdən hansılar ki, adlarında əmək müqaviləsi və torpaq payı və s. aşkar edilib, onlar növbəti dəfə bu ödəməni almayıblar. Bu xəstəliyində inkubasiya dövrü 14 gün olduğu üçün hər hansı bir şəxs özünü tam sağlam hiss edərək rayona getdiyi zaman özü ilə virusu gətirə bilər. Redaktor az xəbər verir ki, bu barədə tibbi ərazi bölmələrinin idarə etmə birliyinin xəstəliklərin kontrolu və profilaktikası şöbəsinin müdiri Yaqut Qarayeva Nazirlər Kabineti yanında operativ qərargahın briefingində deyib. Son zamanlar bizə çox müraciətlər daxil olur. Şəhərdə qalan evdə uşaqları olan vətəndaşlarımız var. Hansısa bir şərtlər daxilində rayona getməyə icazə verilməsini istəyir. Bir şeyi qeyd etmək istəyirəm ki, tarix boyu epidemiyalarla mübarizədə birinci silah karantin olub. Təəssüf ki, hansı xəstəliyin peyvəndi yoxdursa, onunla mübarizənin yeganə yolu karantindir. Bu xəstəliyin də inkubasiya dövrü 14 gün olduğu üçün hər hansı bir şəxs özünü tam sağlam hiss edərək rayona getdiyi zaman özü ilə virusu gətirə bilər. Bu məsələlər müzakirə olunur. Gələcəkdə epidemioloji vəziyyət nəzərə alınaraq yoluna qoyulacaq. Rayonda yaşayan vətəndaşlarımızı da riskə ata bilmərik.
Ağstafa rayon icra hakimiyyətində kadr islahatları həyata keçirilib. Redaktor az xəbər verir ki, Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Ocuvun müavini, Sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdiri Aydın Hacıyev tutduğu vəzifədən azad edilib. Həmçinin informasiya təminatı və təhlili işləri sektorunun müdiri Leyla İsayeva da tutduğu vəzifədən azad edilib. Hər iki vəzifəyə yeni təyinat həyata keçirilməyib. Qeyd edək ki, keçmiş Ağstafa rayon icra başçısının birinci müavininin də yerinə hələ ki yeni təyinat olmayıb.